Hər vaxtınız xeyir. Pandemiya ilə əlaqədar 1 il 6 ay bağlı olmuş teatrlar artıq fəaliyyətlərini bərpa edib. Akademik Opera və Balet Teatrında Rus bəstəkarı Aleksandr Borodinin Qıpçaq rəqsləri baletinin premyerası olub. Tamaşanın quruluşunu Mikhail Fokinin xoreografiyası əsasında Azərbaycanın əməkdar artisti Samir Səmədov edib. Baletin musiqi rəhbəri və dirijoru xalq artisti Yalçın Adıgözəlovdur. Əsas rolları balet truppasının aparıcı solistləri, əməkdar artist Nigar İbrahimova, xalq artisti Gülağası Mirzəyev, truppanın gənc solistləri Fatimə Xələfova, Zəhra Tanrıverdiyeva və Seymur Qədiyev ifa ediblər. Müstəqil şahmat teatrında isə Rumun dramaturg Matey Visnekin Qoca Klon tələb olunur piyesinin motivləri əsasında səhnələşdirilmiş Üstəki Dərinliklər adlı tamaşanın premyerası olub. Absurd üslubunda qurulmuş tamaşada hadisələr, 3 fərqli obrazın ətrafında baş verir. Həmin 3 nəfər daim bir olmaq uğrunda mübarizə aparır. 50 dəqiqəlik tamaşanın quruluşçu rejissoru Mir Qabil Əkbərov, quruluşçu rəssamı Günel İskəndərova, geyim üzrə rəssamı Səbinə Abutalıbzadə, musiqi tərtibatçısı Şükür Babayevdir. Tamaşada rolları Anar Bulut, Fərid Vəliyev, Fərid Bağırov, Səyid Abbasov, Orxan Abışov ifa edib. Kino tənqidçi aktyordan polisə şikayət edib. Hadisə Azərbaycanda olub. Sevda Sultanova aktyor Hikmət Rəhimovun onu tənqidi yazısına görə təhqir və təhdid etdiyini deyir. Hikmət Rəhimov bu ilin avqustunda News 24 AS saytına verdiyi açıqlamada deyib ki, Azərbaycanda teatrlar açılsa da 2 il öncəki tamaşaları göstərəcəklər. Stat, teatrlarımızda tutarlı bir tamaşa yoxdur ki, Gürcünün erməninin qabağına çıxa bilsinlər. İl yarımdır ki, maaş aldıqlarına görə dövlətə təşəkkür etməlidirlər. Belələrinə ilə yaxşı edib teatrları açmırlar. Buna cavab olaraq isə kino tənqidçi Kulis Azda teatrlarımızı kimlər məzara qoyur başlıqlı yazısında aktorun teatrlarla bağlı söylədiyi fikirləri tənqid edib. Bundan sonra isə vəziyyət gərginləşib. Sevda Sultanovanın həmin yazısından sonra Hikmət Rəhimov sosial şəbəkədə kino tənqidçiyə cavab statusu paylaşıb. Harusu sentyabr ayıdır. Mən onu verdim polisə. Rayon şöbəsində deməyəcəm. Çünki məsələ həll olsun sonra. Sıra orada mənim aslında bir prosedur zat uzandı. Amma baxacaqlar o işə. Hə, ona görə biraz uzandı. İndi mən də gözləyirəm ki, nəticəsi olsun, falan olsun, hansı çünki təkcə məni yox, məndən başqa bir neçə nəfər də ərizə yazıb. Yəni qanunu, hətta mənə bir neçə yəni şey dedilər. Polis ola bilər, məhkəməyə verə bilərsiniz. Çünki orada həm təhqir var, həm də təhdid var. Hə, ondan sonra hələ mən deyin təhqiqatın nəticəsini gözləyirəm. Ki, nəticə olsun, sonra özüm daha geniş açıqlama verəcəm. Çünki mənim yendirimim, bir dənə məqsədim var. Hikmət mənə ümumiyyətlə narahat eləmir. Məni narahat eləyən odur ki, bax bu tanımış adamlar, bunların intellektiv planı məlum məsələdə, sən hər şeyi durub orada yaza bilməzsən, məsuliyyət hiss eləməlisən və bir prezident olsun, nümunə olsun ki, əgər mən səni tənqid edirəmsə, sən mənə intellektual şəkildə argumentlərinə cavab ver. Aktyor Hikmət Rəhimov məsələyə münasibət bildirmək istəməyib. Rejissor İlqar Nəcəfin müəllifi olduğu Suğra və Oğulları bədii filmi Asiya və Sakit Okean Ölkələri Kino Akademiyasının ən yaxşı ssenari nominasiyasında mükafata namizəddir. Filmin mövzusu 2-ci Dünya Müharibəsi dövründə Azərbaycan kəndində yaşayan insanların taleyindən bəhs edir. Filmin ssenari müəllifləri Asif Rüstəmov, Rolev Jan Minnebo və İlqar Nəcəfdir. Suğra və Oğulları bədii filminin əsas çəkilişləri Daşkəsənin Suqovşan kəndində aparılıb. Bir sıra epizodda rayonun Suqovşan kəndinin sakinləri də iştirak edib. Britaniyalı müğənni Adele yeni albomunu təqdim etməyə hazırlaşır. İfaçı bildirib ki, 30 adlanan albom noyabrın 19-unda çıxacaq. 30 sənətçinin yaşını bildirir. Adele deyib ki, sayca 4-cü olan albomu üzərində 3 il öncə işləməyə başlayıb. Müğənninin ən uğurlu albomu 21 yaşında çıxardığı 21 albom olub. Albom dünyanın 30-dan çox ölkəsində ən çox dinlənilən musiqilər siyahısına düşüb. Həmçinin 6 Grammy mükafatı alıb. Bu həftəlik isə bu qədər. Sağlam və xoşbəxt qalın.